Hər vaxtınız xeyir olsun. Keçən dərslərimizdə biz sifətlərin və eyni zamanda da zərflərin şəkilçi və müəyyən sözlərlə dərəcələnməsinə baxdıq. Bu dəfə isə kökündən dəyişməklə dərəcə qazanan sifət və zərflərlə tanış olaq. Nəzərinizə çatdırım ki, digər qaydalar isə, məsələn, müqayisə dərəcəsinin işlənməsi, üstünlük dərəcəsinin işlənməsi qaydaları isə eynidir. Gəlin, bəzi bu sifət və zərflərlə tanış olaq və abituriyentlər ən çox nədə səhv eləyir, onları müəyyən eləyək. Gördüyünüz kimi lövhədə good sifəti, well zərfi verilmişdir. Müqayisə dərəcəsi better, üstünlük dərəcəsi isə the best. Bəs niyə biz the article-ını mötərzdə yazmışıq? Çünki sifətin üstünlük dərəcəsində the article-ı mütləqdir. Ancaq zərfin üstün dərəcəsində işlənmir, bunu artikl dərsindən də bilirik. Bax, burada mən sizə bir yazının səhv olduğunu göstərmək istəyirəm, hansı ki, bir də görürsünüz, belə bir variant götürən şagirdlər olur. More better, belə bir qayda yoxdur. Much better olar, axı biz dedik, matchdan sonra müqayisə dərəcəsi gəlir. Amma more better yazmayın, bax, buradan bir qazancımız bu olsun. Növbəti, bad və ya badly, bilirik ki, LY şəkilçisi, bunu biz növbəti dərsdə zərflərdə daha da aydın deyəcəyik. LY artırmaqla bəzi sifətlərdən zərf düzəltmək olur. Hamısından yox, bəzilərindən. Məsəl üçün, bad sifəti və ya badly zərfi müqayisə dərəcəsi yenə kökündən dəyişir. Worse, üstünlük dərəcəsi Z mötərizədə worst. Niyə Z mötərizədə? Dediyimiz kimi, əgər sifət olarsa mütləqdir, zərfin isə üstünlük dərəcəsində heç bir artikl işlənmir. Burada da sizə ən çox səhv elədiyiniz bir məqamı göstərim. More badly yazırsınız. Belə bir yazılış yoxdur. Özünüz-özünüzə sual verin. Əgər badly-nin də müqayisə dərəcəsi worst isə, mən niyə more badly yazmalıyam axı? Bunu yaddan çıxartmayayım. Davam edəyim. Many və ya much sözləri də dərəcələnir. Biz bilirik ki, much həm də zərf kimi işlənir. Bunu kəmiyyət bildirən ifadələrdə də öyrənmişdik. Onların müqayisə dərəcəsi də eynidir. More, üstünlük dərəcəsi isə most. Z yenə mötərizədə zərf olduğu halda yazmayacaq. Little, müqayisə dərəcəsi less, üstünlük dərəcəsi least. Zərf olduğu halda Z-ni yazmayacaq. Davam edək. Far. Müqayisə dərəcəsi farther və ya further. İndi bunların nə bildirdiyinə tanış olacaq. Üstünlük dərəcəsi farthest, furthest. Z mötərizədə. Niyə? Çünki far sözü həm sifət, həm də zərf kimi işlənir. Və ya əlavə suallarımız yarana bilər ki, məsələn, better cümlədə gəlib, mən nə bilim bu sifətdir yoxsa zərfdir? Bəs sən öz ana dilindən bilmirsənmi ki, sifət isim üçün və ya isimi təyin eləmək üçün yaranıb. Amma zərf feillə işlənir. Deməli, biz better nə vaxt ki, feilin tərzini bildirəcəksə, deməli, o artıq o zərfdir. Velin müqayisə dərəcəsidir. Nə vaxt ki, isimin əlamətini isimlə işləndiyi görəndə isə, deməli, o halda sifətdir, unutmuruq. Burada bizim sizə verdiyimiz cümlələr var. İstərdim o cümlələrlə bu sözləri aydınlaşdıraq. Mən ən birinci hər kəsin səbirsizliklə gözlədiyi, bax, bu far haqqında danışacağım. Gəlin, davam edək. Gördüyünüz kimi, bunları qeydə götürə bilərsiniz. Bax, bu qeydləri də unutmayın. Mən cümlələrə keçim. Mən özüm dərsdə də dəfələrlə deyirəm ki, qaydadır, lap sözdür, onları öyrənmək, ya yazmaq və ya müəllim tərəfindən onların bu kiçik şifahi izahları olmasıyla bitmir. Hər qaydanı da, hər sözü də cümlədə işlətdiyi də daha yaxşı olur. Ona görə mən dərslərimi həmişə praktik formada qurmuşam ki, sənin, bax, məsəl üçün, gəlin bunları boş-boşuna əzbərləyə, bəs onların işlənmə yerini bilmədiyidən sonra neynirik onlar? Yəni, onlar bizə lazımdırmı? Təbii ki, xeyir. Gəlin, baxaq. Mən far haqqında danışmaq istəyirəm. Yəqin ki, belə bir məşhur cümlələr görmüşsünüz. There is a baker's
not far from our house. Ben burada r'ını yaxşı yazdım. Aha, bak bu far. There is a baker's not far from our house. Evimizin yaxınlığında görürsünüz. Not far from, yəni uzaq olmayan. Yəni uzaq olmayanın əvəzində elə yaxınlığında deyə bilərik. Heç bir dərəcəyə ehtiyac olmadığına görə far yazılıb. Yəni evimizin yaxınlığında bir çörək mağazası var. There is a baker's not far from our house. Bəs görək biz far müqayisə dərəcəsində sifət kimi, zərf kimi fərqi yoxdur. Necə işlədə bilərik? Məsələn, sizə verdiyimiz materialda don't go any farther. Daha uzağa getmə. Yadınızdadırsa, müqayisə dərəcəsinin qarşısında işlənən sözlərdən biri də any idi. Bax, bu any-yə görə burada müqayisə dərəcəsi yazmışıq. Sual oluna bilər. Axı, farın müqayisə dərəcəsi həm də further idi. Bəs bunu necə yadda saxlayaq? Bəs onların fərqi varmı? Yadda saxlayın. Əgər ingilis dilində bu father olmasaydı, yenə də problem yox idi. Çünki further, təsəvvür edin ki, hər ikisini əvəz eləyə bilir. Bəs nəhayətində nədir bu father, nədir bu further, nətər bildirək, necə bildirək, nətər bunu ayırt eləyək, necə fərqləndirək? Çox rahat. Further daha geniş anlayışda işlənir. Həm məsafə, həm zaman, həm daha əlavə olaraq, daha bir mənalarını ifadə edir. Təsəvvür edin, zaman, məsafə. Father isə daha dar çərçivədə sadəcə məsafə bildirdiyə işlənir. Deməli, siz istəsəz çaşmamaq üçün danışıq öyrənmək istəyirəm. Father kənara qoyub bütün danışıqlarınızı further-lə qura bilərsiniz. Yəni, further hər halda father-ı istənilən bir halda father-ı əvəz eləyə bilir. Yəni, mən bu cümlədə don't go any further-də yaza bilərdim. Daha uzağa getmə. Sadəcə olaraq bir yumşaq, bir daha rahat olması üçün bir deyim var. Deyir, father-ı əsasən məsafə ilə işlədin, further isə daha geniş anlayışda. Zamanla işlədin, daha bir mənasında işlədin, əlavə mənasında işlədin. Yəni, belə də ayırt eləyə bilərsiniz. Həm sifətdilər, həm də zərfdilər. Gəlin baxaq, gəlin bir sifət kimi further işlədək. Speak about your further plans. Öz gələcək planların haqqında danış. Bax, məsələn, bura father yazmaq olmazdı. Niyə? Çünki, baxın, burada məsafə bildirmir. Öz gələcək planların haqqında danış. Yəni, sadəcə zaman baxımından bundan uzağa. Bax, belə bir fikirlə, belə bir praktikayla yadınızda saxlasaz, daha yaxşı qavramış olarsınız. Speak about your further plans. Öz gələcək planların haqqında danış. Və ya, başqa bir cümlə. Və ya, başqa bir cümlə. The fog is so thick I can't see further than 10 meters. Deyir, duman çox sıxdır, duman çox qalındır. I can't see further than, o bizim məşhur bağlayıcımız than, müqayisə dərəcəsinin göstəricisi, further, müqayisə dərəcəsi far, məsafə ilə işlənir, bura father də yaza bilərik deməli. Bax, bunu çox-çox öz-özüzə deyin, father, məsafə, further, həm məsafə, həm zaman, father, məsafə, further, həm məsafə, həm zaman. Baxın, burada father də işlədə bilərik, deyir, duman çox qalındır, duman çox sıxdır və mən 10 metrdən uzağı görə bilmirəm. I can't see further than 10 meters. Və yaxud da bunu yerinə father də yaza bilərik? Bəli. Niyə? Çünki məsafə bildirir. Gəlin başqasına baxaq.
What is the farthest you have ever run? Bakın, what is the farthest you have ever run? Demeli, en evvel bunu yadırızladı mı? You have ever, üstünlü dərəcə göstəricisi. Məhz buna görə biz burada the farthest yazmışıq. Tərcüməyə baxaq. Deyir, indiyənə qədər qaçdığın ən uzaq məsafə hansı olub? What is the farthest you have ever run? Burada furthest yazmaq olar, bəli yazmaq olar. Deməli, şagird bundan çəkinməməlidir. Nə olar ki, istəyir sifət olsun, istəyir zərf. Sifət olar, hərəkət olmayan yerdə işlədərəm. Zərf olar, hərəkət olan yerdə işlədərəm. Zaman bildirər, father yazaram, farthest yazaram. Üzr istəyirəm, further, furthest yazaram. Məsafə bildirər, yenə further yaza bilər. Bax, bura furthest də yaza bilərsiniz. Yəni, bunların içində universalı further the furthestdir. Yəni, o həm zaman bildirir, həm məsafə. Amma father gördüyünüz kimi yalnız məsafə bildirir. Gəlin, daha further-dən daha bir cümləyə baxaq ki, görək orada necə fərqləndirəcəyik? Baxın, I don't need any further information. Mənim dedim bayaqları further, bax father-dan başlıca fərqi nə idi? Onun daha geniş formada işlənməsi, əlavə bir, daha zamanla işlənməsi məqamı. Deyir, mənim daha başqa informasiya ehtiyacım yoxdur. I don't need any further. Bax, bura father yaza bilərdiyimi? Bax, bunun müqayisə dərəcəsini yaza bilərdiyimi? Xeyr. Bunu yenə də deyirəm, yaxşı öyrənmənin yolu ancaq praktikadan keçir. Gördüyünüz kimi, mən bu sözləri təkcə dərəcələndirib saxlamadım. Çalışdım ki, cümlədə də sizi üçün açılsın, bax bunlar. Bax, bunu siz də belə çoxlu-çoxlu araşdırıb cümlələrdə işlətsəz, çox rahat bir şəkildə yadınızda saxlaya biləcəksiniz. Davam edin. Gəlin digər sözlərlə dərəcələnməni cümlədə yoxlayaq, cümlədə işlədək. Məsələn, deyir, your results are good. Sənin nəticələrin yaxşıdır. Niyə well yox, good? Çünki to be linking verb. Hansı ki, bir də sorunu gənəcəyə Allah qoysa. Yəni, bağlayıcı feildir. Bağlayıcı feillər də sifətlə işlənir. Yəni, are good, better than mine. Sənin nəticələrin yaxşıdır. Mənimkindən də yaxşıdır. Baxın, məhşur zən. Hansı ki, biz onu müqayisə dərəcəsi ilə işlədirdik. Vaxtı ikən keçən dərs bizdə more-la dərəcə düzəldirdik. Yazırdı, more interesting than və ya larger than, longer than. Bu dəfə isə bizə müqayisə dərəcəsi kökündən dəyişməklə təqdim olunur. Good, better, zənə görə. Davam edin. Başqa bir cümlə. Görün, nə gözəl fərqləndirmə var burada. He plays chess well. O şahmatı yaxşı oynayır. Aha, bax, bu dəfə niyə good yox well? Bəs place oynamaq feili artıq hərəkət feilidir. O bizdən zərf tələb eləyir. Ona görə well. Better than me. Deyir, o şahmatı yaxşı oynayır, məndən də yaxşı oynayır. Better than me. Gördüyünüz kimi, müqayisə dərəcələri həm sifət, həm də zərf üçün eynidir. Bax, bir yaq, mən bu sualı verirdim sizə. Necə müəyyən eləyə? Bax, beta gəlib cümlədə, sifətdir yoxsa zərfdir? Bax, belə. Əgər hərəkətə aiddirsə, deməli, bu zərfdir. Yox, hərəkət olmayan məqama aiddirsə, deməli, bu sifətdir. Çox rahat. Baxın, hərəkətli məqam, hərəkətsiz məqam. Davam eləyək, davam eləyək. Digər cümlələrə baxaq. Gəlin bir üstünlük dərəcəsinə baxaq. Görək, nə tar olur? I think the best way of getting
A good. Knowledge is study hard every day. Tərcümə də çox önəmlidir. The best way. Deyir, düşünürəm ki, yaxşı bilik əldə eləməyin ən yaxşı yolu, the best way of getting a good knowledge, is to study hard every day. Hər gün səylə oxumaqdır, hər gün çox oxumaqdır. Düşünürəm ki, yaxşı bilik əldə eləməyin ən yaxşı yolu var. Ən, üstünlü dərəcədə nə demişdik? Ən, bir, əşya və ya şəxs, ideya fərqi yoxdur. Öz xüsusiyyəti, əlaməti, keyfiyyəti ilə digərlərindən fərqlənirsə, ən pis, ən yaxşı, ən hündür, ən alçaq. Bu halda bizə üstünlük dərəcə lazım idi. Bax, ona görə, the best way of getting a good knowledge is to study hard every day. Və niyə Z? Çünki sifətin üstünlük dərəcəsində way ismi təyin olunur. Sifətin üstünlük dərəcəsində isə bizə əksərən Z lazım olur. Davam eləyək, davam eləyək. Davam eləyək. Cədvəldə bir göstərdik ki, best həm də zərfdir. Məsəl üçün, zərfin üstünlüyü dərəcəsi də bestdir. Orada da zəşdə iştirak eləmir, istifadə olunmur. Məsəl üçün, you play a guitar well. Best of all. Bu məhşul bizim of all-ımız var idi. Sən deyir, gitaranı yaxşı ifa eləyirsən. Play-dən sonra musiqi alətlərinin qarşısında Z. You play the guitar well, best of all. Sən gitaranı yaxşı ifa eləyirsən, hamıdan yaxşı ifa eləyirsən. Təsəvvür edin, of all bizim məhşul üstünlüyü dərəcəsi göstəricimiz idi. Və burada Z artıqlı yoxdur. Niyə? Çünki feildən sonra gəlib burada well və best. Deməli, zərfin üstünlüyü dərəcəsindədir. Bir yaq dediyimiz kimi zərfin üstünlüyü dərəcəsində heç bir artikl işləmir. Davam edin. Başqa bir cümlə. Digər yal. Məsəl üçün, gəlin badly ilə olan cümlələrə baxaq. Məsələn, deyir, the economic situation is bad and it is getting much worse. Yadımıza salaq, məhşur much. Hansı ki, müqayisə dərəcəsi istəyirdi özündən sonra. İqtisadi vəziyyət pisdir. Burada heç bir dərəcəyə ehtiyacımız yoxdur. Elə sadəcə, iqtisadi vəziyyət pisdir. Yazılıb bad. Bir yaq dediyim kimi, to be bağlayıcı feildir. Yəni, hərəkət feili deyil. Özündən sonra sifət istəyir. Zərf olmaz. The economic situation is bad and it is getting. Bax, get də. Bağlayıcı feillər sırasında görəcəksiniz. Özündən sonra yenə sifət istəyir. Deyir, iqtisadi vəziyyət pisdir və getdikcə daha da pisləşir. Fikir verin, nə ehtiyac var idi müqayisəyə? Elə bu cümlənin özündə bir müqayisə var. Baxın, İqtisadi vəziyyət pisdir, get-getə daha da pisləşir. Yəni, sabah bundan pisdir, bürsü gün sabahdan pisdir, dan-dən müqayisə dərəcəsi. Bax, buna görə burada biz worse yazdıq və matçdan sonra müqayisə dərəcəsi bad də kökündən dəyişəndir. More bad yox, bədə yox, much worse. Və ya sadəcə worse də yazmaq olardı. Sadəcə mənanı qüvvətləndirmək üçün much dərəcə zərfindən istifadə elədim. Davam edin. Davam eləyək. Başqa bir cümlə. I made a bad mistake the worst mistake in my life. Mən pis səhv etdim. A bad mistake ismi
təyin eləyir. The worst mistake in my life. Yəqin yadınızda üstünlük dərəcənin bir göstəriciləri də məkan, zaman anlayışıdır. Həyatımın ən pis səhvi. Deyir, mən pis səhv etdim. I made a bad mistake. The worst mistake in my life. Həyatımın ən pis səhvi. Z. Niyə Z? Çünki sifətin üstün dərəcəsində Z işlənməlidir. Hardan bilirəm sifətdir worst, bir daha worst həm də zəhvdir. İsmi təyin elədiyinə görə. Amma məsəl üçün gəlin bir zəhv kimdə baxaq. Məsələn. She dances bad, xeyir, badly, çünki feildən sonradır, zəhv lazımdır mənə. O pis rəqs eləyir. Worst of all. Hamıdan pis rəqs eləyir. Yenə of all üstünlük dərəcənin siqnalı, burada isə zə yoxdur. Niyə? Çünki zərfdir. Sifət üstünlük dərəcəsində zə istədiyi kimi zərf də istəmir. O da onun öz haqqıdır. Worst of all. İstəmirdi, yazma. Məsələn, most badly. Bir dördüz, bir dördüz hansı ağıllı yazıb. Most badly. Öz aləmində üstünlük dərəcə düzəlib. Xeyr, cədvəldə gördünüz ki, bad və badly müqayisə dərəcəsi eynidir. Sadəcə worst. Z-də yoxdur, bir daha təkrar edirəm. Zərfin üstün dərəcəsi olduğuna görə. Davam eləyək. Digərlərinə də bir cümlə yazaq. Məsəl üçün, yazdıqlarımızın içində many much var idi. Many much. Məsələn, water covers the most part of the earth. The water covered the most part of the earth. Deməli, deyir, su yer kürəsinin ən çox hissəsini tutur. Yəni, qurudan ən çox hissəsini su tutur. The most part. The most part. İsmin qarşısında işlədiyinə görə Z yazdıq. Və ya. You have more money. Much müqayisə dərəcəsi more olur. More money than I do. Yadda saxlayın buradakı do köməkçi feili. Əvvəldə olan feili təkrar eləməmək üçün yazılır. Yəni, ora mən than I have də yaza bilərdim. Sadəcə than I do yazdım. You have more money than I do. Sənin məndən daha çox pulun var. More money. Much yox. Niyə much yox? Çünki orada than var. Bəs burada less də yazmaq olardı. Bəli, little müqayisəsi kimi. Sənin məndən az pulun var. You have less money than I do. Gördüyünüz kimi, bu dərəcələr kökündən dəyişdi və mən maksimum çalışdım ki, bunları sizlər üçün cümlələrdə işlədim, işlənmə yerlərini daha yaxşı öyrənmək üçün. Diqqətinizə görə təşəkkür edirəm.